Müştərimiz bizdən soruşur. Əgər alınan məhsulda hər hansı bir nöqsan aşkarlanarsa, məsələ necə həll olunur? Dəyərli müştərimiz, Oba Marketlər şəbəkəsi olaraq əsas məqsədimiz sizə təmiz, keyfiyyətli bir məhsullar təqdim etməkdir. Əgər obadan aldığınız məhsulda hər hansı bir nöqsan görsəniz, narahat olmayın. Həmin məhsulu dəyişə yaxud yenisi ilə əvəzləyə bilərsiniz. Məhsulun sadəcə məbləğini də geri ala bilərsiniz. Dəyişdirmə prosesinin aparılması üçün qəbzin olması vacibdir. Qəbz olmadığı halda məhsulun dəyişdirilməsi, yenisi ilə əvəzlənməsi yaxud ödənişin geri qaytarılması imkansızdır. Bu satıcının həmin məhsulu məhz onun mağazasından alındığını təsdiqləməsi üçündür. Əks halda, yəni qəbz yoxdursa, satıcı dəyişdirilmədən imtina edə bilər və bu da qanunidir. Obanı seçdiyiniz üçün sizə təşəkkür edirik. Hər hansı bir sualınız yaranarsa, Ulduz 2016 nömrəsi ilə əlaqə saxlaya yaxud sosial şəbəkə hesablarımızdan bizə yaza bilərsiniz. Biz hər zaman sizin yanınızdayıq.